Hirkan Milli Parkında dağlıq zonada baş verən yanğının söndürülməsi məqsədilə əraziyə Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin daha bir helikopteri cəlb olunub. Fövqəladə Hallar Nazirliyinə verilən məlumata görə, mürəkkəb relyefli dağlıq ərazidə 1,5 hektar sahədə quru ot, kolkos və seyrək ağaclıq yanıb. Hadisə çox mürəkkəb relyefli dağlıq ərazidədir. 1,5 hektar sahədə quru ot, kolkos və seyrək ağaclıq zonu yanır. Deməli, yanğının söndürülməsi məqsədi ilə əraziyə artıq 2 helikopter cəlb olunub. Bundan başqa Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti, Mülki Müdafiə Qoşunlarının Canlı Qüvvəsi və Cənub Regional Mərkəzinin müvafiq qüvvələri də hadisə yerinə cəlb olunmuşdur.